Şuşa şəhərinin mərkəzində Heydər Əliyev parkına piyada 5 dəqiqəlik məsafədə 5 mərtəbəli köhnə tikili binanın 3-cü mərtəbəsində orijinal bir otaqlı tam təmirli mənzil satılır. Mənzil olduğu kimi qalıb, istəsəniz iki otaq kimi düzəldə bilərsiniz. Mətbəxi balkona çıxardıb iki otağa çevirə bilərsiniz. Bir otaqlıdır, tam təmirlidir. Gördüyünüz kimi 58.500 manata satılır, kupçalıdır. Əlavə nə sağınız olsa, əməsinin telefon nömrəsi ilə əlaqə saxlayın. Gəlin, baxın, orta blok, orta mərtəbədir. Küncə düşən mənzil deyil. Köhnə tikili binalardandır. Belə mənzillər Xırdalan şəhərində 63-65.000 manata satılır. Bu mənzil isə cəmi 58.500 manata satılır, kupçalıdır. Əlaqə saxlayın, gəlin, baxın. Cüz edirim, nəzərdə tutulub real müştəriyə. Tam hazır köç yaşa mənzildir. Sağ olun.